Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə istər yatırım edərək, istərsə yatırımsız bir şəkildə pul qazanıb ödəmə alacağıq. Ödənişin gəldiyində video sonunda sizlərə göstərəcəm. Saytın link şərhlər bölməsində olacağam. Oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Şərhlər bölməsində qoyduğum linklə daxil olursunuz. Ölçüm bölməsinin üzərinə klikləyirsiniz. Ölçüm başlat bölməsinin üzərinə kliklədikdən sonra bizim miningimiz başlayıb. Qeyd edim ki, mən miningi etmək üçün VIP bir paketini almışam. Minimal səviyyədə 10 dollar yatırım etmişəm və 1.45 dollar ödənişimiz çıxarış edəcəyik. BEP20 adres üzərindən çıxarış edəcəm. Buna görə 1.45 dollar birinci xanaya təyin edirəm. İkinci xanaya çıxarış məbləği, üçüncü xanaya isə şifrəmi təyin edirəm. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm və başarılı bir şəkildə geri çəkildi. Balansımızdan da pul çıxdı. Ödəniş də 1-3 dəqiqə ərzində bizim balansımıza gəlmiş olacaq. Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumat nəzərinizə çatdıracağam. Təmsilçi işbirliyi, Activity və yardım bölməsinin üzərinə klikləyərək sayt barəsində ətraflı məlumatı öyrənmiş olursunuz. Yəni bu şəkildə qazanc əldə edə bilərsiniz. Aşağı bölmədə canlı birjanı, onun aşağısında canlı çıxarışlar görmüş olursunuz dostlar. Proyektə yatırım etmək istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Qeyd edim ki, hər hansısa bir sual üçün müştəri xidmətləri vasitəsilə Telegram üzərindən birbaşa əlaqə saxlaya bilərsiniz. Yatırım etmək istəyən dostlarımız yenidən şarj et bölməsinin üzərinə klikləyib istənilən burada gördüyünüz blockchain üzərindən yatırım edə bilərsiniz. Tutaq ki, BEP20 adresini seçirsiniz. Sizlərə verilən adresi kopyalayıb bu adresə göndərmək istədiyiniz məbləği göndərdikdən 1-3 dəqiqə sonra sizin balansınıza ödənişiniz gələcək. Göndərməni də istənilən birja və yaxud da cüzdan üzərindən edə bilərsiniz. Mən MEXC birjası üçün istifadə edirəm və MEXC birjası vasitəsilə heç bir, belə desək, komissiyasız ödəniş edə bilərəm. Yəni siz də MEXC birjasından istifadə edə bilərsiniz bunun üçün. Arkadaşlarınızı davet et bölməsinin üzərinə klikləyib sizlərə verilən linki kopyalayıb hər hansısa bir şəxsə göndərirsə, həmin şəxsin linki də qeydiyyatdan keçib yatırım etdiyi təqdirdə müəyyən faizlərlə qazanc əldə edirsiniz və həmən qazancları yatırımsız çıxarış edə bilərsiniz. İndi ödənişin gəldiyini sizlərə göstərim. Gördüyünüz kimi dostlar, bizim ödənişimiz gəlib. Sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.